paytaxtın mərkəzində baş tutmayan silah alveri. Gəncədə kreditə götürülən pul əvəzinə Kalaşnikov avtomatı. Niyə girov qoyuldu? Dedi ki, 4 ayın tamam olanda pulu yollayacağım, səndən götürəcəm onu. Həllini tapa bilməyən torpaq problemi iki qardaşı canından etdi. Ölümə ölüm istəyirəm. Mənim sözüm bu. Türkanda eşidilən atəş səslərinin təfərrüatı isti izlərdə. İzimizi itirməyin. Gecəniz xeyir. Tərəfdə ölkə arasında baş verən kriminal hadisələr və onları törədənlərə qarşı görülən qanuni tədbirləri sizlərə təqdim edən isti izlər yenidən qarşınızdadır. Qarşıdakı yarım saat ərzində bizdən ayrılmayın. Çox maraqlı reportajlarımız var. Buraxılışımızın ilk xəbəri İmişlidə yanacaq doldurma məntəqələrindən birinə olan basqınla bağlıdır. Sumqayıt və Binəqədə isə oğurluqda şübhəli bilinən dəstələr yaxalanıb. İmişlidə yanacaq doldurma məntəqəsinə basqın edən şəxs saxlanılıb. Hadisə gecə saatlarında baş verib. Sərxoş halda olan 17 yaşlı Anar Hümmətzadə rayonun Məşədi Əzizbəyov küçəsindəki Arif Cəbiyevə məxsus yanacaq doldurma məntəqəsinə basqın edib. Orada operator işləyən Emin Hüseynovu tutaraq əvvəlcə əlini qolunu bağlayıb, daha sonra ondan pul tələb edib. Gecə saat 4-də gəldi, çikili vəziyyətdə. Təhdid elədi məni, bıçaqla qorxuzdu. Mən də qorxdum ki, birini bıçaqlayıb. Ona görə məni də öldürər. Məni zorla apardı, əl qolum bağlayaraq sol cibimdən pulumu götürüb, qaçdı. Hadisəni törətməkdə təqsirli bilinən şəxs pulu götürərək aradan çıxıb. Səhər saatlarında İmişli-Bakı marşrutu üzrə hərəkət edən elektrik qatarına minərək paytaxta yola düşüb. Lakin aparılan əməliyyat axtarışları zamanı Anar Hümmətzadə Qaradağ rayonu ərazisində ələ keçib. Hadisəni törətməkdə təqsirli bilinən 22 aprel 1995-ci il təvəllüdlü Hümmətzadə Anar Məmmədoğlu keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılmışdır. Barəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 180.2.4-cü maddəsi ilə cinayət işi başlanmış və hal-hazırda istintaq aparılır. Saxlanılan şəxs əməlini etiraf etsə də, içkili olduğu üçün hadisəni tam xatırlamadığını bildirib, etdiklərinə görə peşman olduğunu da gizlətmiş. Elədiyim əməlimdən peşmanam. Çox peşmanım. Hazırda faktla bağlı Cinayət Məcəlləsinin 180.2.4, yəni soyğunçuluq maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır. Qeyd edək ki, Anar əvvəllər də məhkumluq həyatı yaşayıb.